Salam hörmətli kanal izləyicilərimiz. Yenibakı yaşayış kompleksində 10 mərtəbəli binanın 6-cı mərtəbəsində super bir təmirli mənzilimiz satışa çıxmışdır. Mənzilin ümumi sahəsi 42 kvadrat metrdir. Bütün əşyaları ilə birlikdə satılır. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Gördünüz ki, bura sanitar qovşaq. Bura mənzilin yataq otağı. Ev çox gözəl zövqlə təmir olunub. Keyfiyyətli materiallardan istifadə olunub. Bura isə mənzilin zalıdır. Bahalı kuna mebeli, bahalı eşyalar. Burası mənzilin eyvanıdır. Duzlu yola panoraması da var. Burada ise kombi quraşdırılıb. Qeyd etdiyim kimi, mənzil bütün əşyaları ilə birlikdə satılır. Ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrə əlaqə saxlaya bilərsiniz.